Salam, kanalın üçün efirində xəbərlərə baxırsınız, əvvəlcə anonslarla tanış olaq. Bakıda OPEC toplantısı keçiriləcək. Azərbaycanla Rusiya arasında dəniz nəqliyyat xətti yaradıla bilər. Qarabağ qayısı Rıza Səfərsoyan apellyasiya məhkəməsi keçirildi. İndi isə daha ətraflı. Gəncə hadisələri ilə bağlı çağırışlar etdiyinə görə həbs edilən Rıza Səfərsoyun bugün apellyasiya məhkəməsi keçirilib. Bugün Bakı Apellyasiya Məhkəməsində hakim Elmar Rəhimovun sədrliyi ilə Qarabağ qazisi Rıza Səfərsoyun işi ilə bağlı ilkin məhkəmə iclası keçirilib. O, Gəncə hadisələri ilə bağlı çağırışlar etdiyinə görə həbs olunub. Rıza Səfərsoyun xanımı Təranə Səfərsoy məhkəmənin gedişatı ilə bağlı Kanal 13-ə müsahibə verib və 17 il vətənə xidmət etmiş bir şəxsə qarşı bu ittihamları əsassız saydığını bildirib. Məhkəmə prosesi, yəni ilkin iclasdır. Öz-özün də iştirakınızla keçirildi, yəni tanışdıq mərhələsidir. Zatən Rıza bəyin üzərinə qoyulan ittihamı mən Rıza bəyin xanımı olaraq qəbul etmirəm. Çünki Rıza bəy 17 il vətənə xidmət eləyibdir. Onun üzərinə qoyulan ittihamlar isə vətən əleyhinə olan ittihamlardır. 214.1, 281.1. Bu ittihamların, yəni Rıza bəyin Facebook, sosial şəbəkədə olan çıxışları ilə heç bir əlaqəsi yoxdur. Sadəcə olaraq mən belə qiymətləndirirəm ki, ölkəni talan eləyən, yeyib dağdan rüşvətxor məmurlar Rıza bəyin tənqidini həzm edə bilmədilər. Həzm edə bilmədikləri üçün də Rıza bəyi hansısa bir yazısından stat götürdülər, şərləyərək həbsə atdılar. Yəni mən bunu deyə bilərəm. Üzümü tutub bütün beynəlxalq təşkilatlara, media qurumlarına, aidiyyəti orqanların hamısına müraciət edirəm. Rıza bəy 17 il Azərbaycan ordusunda ön cəbhədə səngərlərdə vuruşmuş, hal-hazırda 49% ürəyi işləyən xəstə bir ehtiyatda olan zabitdir. Azərbaycan ordusunun zabitini xəstə halda həbsə atmaq Qarabağ məsələsinin də tezliklə həll olunmasının qarşısına sədd çəkmək deməkdir. Qarabağ məsələsinin həll olunmasını istəməyən məmurlar öz rüşvət xor siyasətini davam etdirmək üçün vətənin vətənpərvər oğullarını və qızlarını şərləyərək həbsə atırlar. Birləşmiş Ərəb Əmirliyi Naziri OPEC və Qeyri-OPEC Birgə Monitoring Komitələrinin fevralın sonu və ya martın əvvəlində Bakıda toplantı keçirəcəklərini deyib. Nazirin bildirdiyinə görə, görüşdə neft istehsalçıları 2018-ci ildə razılaşdırdığı kimi bazarda tarazlığın bərpası ilə bağlı danışıqlar aparacaqlar. Neftin hasilatı həcminin günə 1,2 milyon barelə qədər azaldılması gələn il bazarda tarazlıq yaratmasa, OPEC və təşkilata neft istehsal edən ölkələrdən olan müttəfiqləri fövqəladə iclas keçirib lazımı ölçülər götürəcəklər. Bunu Birləşmiş Ərəb Əmirliyinin energetika naziri Suheyl Əl-Məzrui neft ixrac edən Ərəb ölkələri təşkilatının Küveytdə keçirilən konfransında etdiyi çıxışda bildirib. Məzruinin sözlərinə görə hasilat həcmi ilə bağlı razılaşmanın müddətini uzatmaq heç də problem olmayacaq və istehsalçılar bazarın mövcud tələblərinə uyğun adım atacaqlar. Hasilatın 1,2 milyon barelə qədər azaldılması kifayət etməsə necə olsun? Sizi əmin edirəm ki, kifayət etməsə görüşüb lazım olan işləri görəcəyik. Hasilatla bağlı ixtisar planı hər tərəfli düşünülüb, lakin o işləməsə bizim OPEC-də fövqəladə iclas çağırmaq səlahiyyətimiz var deyə Məzrui bildirib. Birləşmiş Ərəb Əmirliyi Naziri OPEC və Qeyri-OPEC Birgə Monitoring Komitələrinin fevralın sonu və ya martın əvvəlində Bakıda toplantı keçirəcəklərini diqqətə çatdırıb. Məzruinin bildirdiyinə görə, görüşdə neft istehsalçıları 2018-ci ildə razılaşdırıldığı kimi bazarda tarazlığın bərpası ilə bağlı danışıqlar aparacaqlar. Rusiya və Azərbaycan arasında dəniz nəqliyyatı xətti yaradıla bilər. Bu xətt Ole limanı ilə Həştərxanı Azərbaycandakı limanlardan biri vasitəsilə birləşdirəcək. Bu fikirləri Rusiyanın Azərbaycandakı səfiri bildirib. Rusiya və Azərbaycan arasında dəniz nəqliyyat xətti yaradıla bilər. Bu xətt Ole limanı ilə Həştərxanı Azərbaycandakı limanlardan biri vasitəsilə birləşdirəcək. Bu fikirləri Rusiyanın Azərbaycandakı səfiri Mikhail Bachanikov deyib.
Rusiya və Azərbaycan Xəzər dənizində nəqliyyat xəttinin yaradılması barədə düşünürlər deyə diplomat bildirib. Səfir qeyd edib ki, Xəzər dənizinin hüquqi statusu haqqında konvensiyanın imzalanması əldə edilən razılaşmaları reallaşdırmağa imkan verir. 2019-cu ildə Xəzəryanlı dövlətlərin Xarici İşlər Nazirliyinin himayəsi altında imzalanmış sənədin müddualarının yerinə yetirilməsi ilə bağlı yüksək səviyyəli işçi qrupun iclasının keçirilməsi planlaşdırılır. Savitskinin köçürülməsi məsələsi başlayan gündən artıq neçə illərdir ki, insanlara verilən əziyyət, narazılıqlar, məhkəmə çəkişmələri bitmir ki, bitmir. Görünən odur ki, bu proses daha bir neçə il davam edəcək. Bura hansısa döyüş bölgəsi deyil, Bakının ən qədim məhəllələrindən olan Savitski məhəlləsidir. Savitskinin köçürülməsi məsələsi başlayan gündən artıq neçə ildir ki, insanlara verilən əziyyət, narazılıqlar, məhkəmə çəkişmələri bitmir ki, bitmir. Razılıqsız heç kimin çıxarılmayacağı deyilsə də, kommunal xətlərin kəsilməsi polisin təzyiqi ilə sakinlər köçməyə məcbur edilir. Bu təzyiqlərə dözənlərin evləri isə məcburi sökülür. Ərazidə olduğumuz zaman bütün bu şəraitsizliyi öz gözlərimizlə gördük. Gəlirlər, nə ad verirlər, nə deyir kimsən, nəsən, promoy girir, deyir ki, kimsən də deyir, görək kimsən. Yox, 3 gün vaxt verir, evi boşaldı. Deyirəm, mən evi necə boşaldım, mən körpə uşaqlıyam, burada yaşayıram, evi nə formada mən boşaldı bilərim. Deyir, 3 gün vaxt verir, zonub, deyir, qonşunu, basıb qonşunu döyübür, iminə provokasiya edilir. İni qabalət kdo ani, kimsən, hardan gəlmişsən, heç nə deyir, biz icradan gəlmiş. İcradan gəlmişsən, mənə sənət görsən. Adıvı de, familiyavı de, görək kimsən sən, heç nə demirlər. Bizə də 3 gün vaxt veriblər, bugün oturub onları gözləyirəm. Gəlsin, deyir, evdən nə var, çıxardacı var. Sonra deməyin ki, biz körpə uşaqlıyıq, nəyə? Mən deyib ki, hə, güya deyir, elə deyirmiş ki, mən görməm, mən telefonda danışmışam. Gəlib görmüşəm, bizə 3 gün var, bugün mən oturmuşam evdə gözləyirəm. Hər gün qaz kəsilir, işıq kəsilir, səhər gəlib qazımızda da qaz yox. Qazı kəsirlər, spesiyal eləyirə camağa çıxsın. Bəs mənim burada pul götürməmiş, mən necə çıxım? Mən uşaqla hara gedim qışın günündə? Nə verir, versin, versin də bir şey versin. Mən neçə il burada yaşayıram, qaz pulu ödəyirəm, işıq pulu ödəyirəm. Yəni, əgər bu sayılmırsa, onda niyə elə o vaxtdan boşaldar da? Deyərlər ki, bura padvani pomişeniyadır, biz buna pul almırıq, yaşayış da yoxdur, əgər bu belədirsə. Bəs mən illər yaşayıram, qazı ödəyirəm, işıqı ödəyirəm, hər şey eləyirəm. Niyə indi məni çıxartmalıdırlar bu? Mən o gündə hər yerə yazmışdım. Ceyhun müxbir dedilər, ona müraciət edin, ona da yazdım. Ben haralara yazmadım ki, gəlin görün nədir. Demirlər də kimdir. Yazıqları aparıblar, döyüblər, öldürüblər de yuxarıda qaldı. Gedildi onlara da deyil. Demişik, deyir, o bizim problem deyil, yuxarıdakı deyir, sizin yuxarıda qovumuz pul alıb. Dedim, o necə ala bilər ki, orada mənim qaynatam var, propiskada o var, bu bölünüb götürülməlidir. Deyir, o sizin problemdir. Deyirim, necə bizim problemdir, məhkəmədə iş gedir, hələ arest gündə onun evi var, o köçüb, şəraitsizlikdir, mənim evim yoxdur başqa, mən də zülüm çəkirəm də uşağına. Suyumuz yox, qazımız yox, məcburam. İndi onun ver, var, o köçüb, mənim yoxumdur. Mən məcburam ki, nə vaxt mənə 5-10 qəpik pul verərlər ki, mən çıxam burada. Bizə, indi bugün göy bizə göstərməlidir. O gün 3 gün qabaq gəlib onlara, qonşulara təzir görsə, özə necə görsədilər? Onlar spesiyalı qadınları eləyir. İstər-istəməz qadınam, danışıram, kişi gəlib qarışım. İtəliyirlər, iminə rukapaşni deyir, şey eləyir. İminə kişilər qadınları eləyir. Mən hökumət bizi adam yerinə qoymur, heyvan yerinə qoyur. Ona görə ki, mən hal-hazırda yaşayıram, ölçüdə də düzgün ölçülük olmayıb. Hər dəfə deyirlər ki, problemləri yola salaq, sonra sizi həll edərik. Problemlərə 52 min, 42 min pul veriblər, kupçaları olmaya. Onlar bir koridora, bir pləkana, mənim aşağıdakı hamamımı, tuvaletimi zəbd eləyirlər. Hamısını veriblər pulu, mən 15 mindən hara gedim, mən kimə deyim dərdimi? Deyəndə deyirlər ki, uçurdacaq daşın altında qalacaqsın. Niyə mən daşın altında? Mən 70 yaşına çatdım ki, 3 yaşından atam olmayıb, 4 yaşından anam olmayıb. Bütün ömrümü internatda, detdomlarda keçirmişəm. Ailə qurmuşam, uşaq böyütmüşəm, nəvə nəticə sahibim. İndi mən küçədə qalmalıyam. Niyə? Deyirlər ki, cənnət anaların ayağının altındadır. Cənnət yox, cəhənnəmi qoyub anaların ayağının altında. Ermənistan baş nazirinin vəzifələrini icra edən Nikol Paşinyan dekabrın 27-sinə Moskvaya səfər edəcək. Bununla bağlı Ermənistan hökumətinin mətbuat xidməti məlumat yayıb. Ermənistan baş nazirinin vəzifəsini icra edən Nikol Paşinyan dekabrın 27-sinə Moskvaya səfər edəcək. Bununla bağlı Ermənistan hökumətinin mətbuat xidməti məlumat yayıb.
Bildirilib ki, səfər çərçivəsində Paşinyan Rusiya prezidenti Vladimir Putin ilə görüşəcək. Görüş zamanı liderlər iki tərəfli əməkdaşlıqla bağlı bir çox məsələləri müzakirə edəcəklər. Xatırladaq ki, Paşinyanın ilin sonunda Moskvaya səfərinin ilk anonsunu Rusiya prezidenti Vladimir Putin keçirdiyi illik mətbuat konfransında vermişdi. Bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah eyni saatda görüşmək ümidi ilə. Sağ olun.